Salam əziz tələbələr, bugün biz alqoritmləşdirmənin əsasları, xətti və budaqlanan alqoritmlər mövzusunu öyrənəcəyik. Gəlin ilk növbədə alqoritm nədir, bunu öyrənək. Yoldaşlar, alqoritm ardıcıllıq deməkdir. Alqoritm 9-cu əsrdə yaşayıb yaratmış özbək riyaziyyatçısı Əl-Xarəzmi tərəfindən yaradılmışdır. Hətta alqoritm sözü də Əl-Xarəzmin adını uyğunlaşdıraraq seçilib. Əslində alqoritmin dəqiq riyazi tərifi yoxdur, amma biz alqoritmə belə bir tərif verə bilərik. Kompüterdə müəyyən bir məsələnin həlli üçün icraçını təlimatlandıran, sonlu sayda aydın addımların ardıcıllığına alqoritm deyilir. Baxın, bu tərifdə bizim nəzərə yetirəcəyimiz iki dənə mühüm məqam var. Bunlardan biri odur ki, alqoritm sonlu sayda addımlardan ibarət olmalıdır. İkinci məqam budur ki, alqoritmin hər bir addımı aydın olmalıdır. Baxın, həyatımız onsuz da müxtəlif ardıcıllıqlardan ibarətdir, düzdürmü? Məsələn, evdən çıxırıq, işə gedirik, daha sonra yenidən evə qayıdırıq. Bunun özü də bir alqoritm deyilmi? Alqoritmdir. Amma hər bir ardıcıllığa biz alqoritm deyə bilmərik. Alqoritm mütləq şəkildə müəyyən bir nəticəyə malik olmalıdır, sona malik olmalıdır. Sonsuz sayda addımların ardıcıllığını biz alqoritm deyə bilmərik. Gəlin davam edək. Kompüterdə müəyyən bir məsələni həll eləmək istəyirik. Həmin məsələnin həlli ayrı-ayrı aydın addımlardan təşkil olunmalıdır. Bu mərhələləri bilmək vacibdir. Çünki biz bir məsələni tutaq ki, həll eləmək istəyirik. Və onu köy-köranə necə gəldi həll eləyə bilmərik. Müəyyən bir plan qururuq, müəyyən bir sistem qururuq, həmin ardıcıllıqla məsələni həll edirik, eləmi? Kompüterdə də elədir. Kompüterdə hər hansı bir məsələni həll eləmək üçün bu 6 dənə addımı ardıcıllıqla icra etmək lazımdır. Baxın, birinci mərhələ məsələnin qoyuluşu mərhələsi adlandırılır. Məsələnin düzgün şəkildə həll olunması, məsələnin düzgün şəkildə qoyulmasından asılıdır. Gəlin, biraz özümüz məntiqən düşünək. Əgər hər hansı bir məsələni həll edirik, məsələnin elə başlanğıcında 5 əvəzinə 3 yazmışıq. Düzgün bir nəticə əldə edərikmi? Əlbəttə yox. Ona görə də məsələnin düzgün şəkildə həll olunması ilk mərhələdən asılıdır. Məsələnin qoyuluşu mərhələsində biz ilk növbədə verilənlərə baxırıq, həmin məsələni həll etmək üçün hansı üsullardan istifadə edəcəyik, onu düşünürük, lazım olan düsturları, tənlikləri və s. bu kimi anlayışları xatırlayırıq. Gəlin, bəsit bir nümunə ilə, hər kəsin biləcəyi bir düzbucaqlı nümunəsi ilə bunu daha da ətraflı izah eləyək. Məsələn, tutaq ki, bizə bir düzbucaqlı təqdim olunub. Həmin düzbucaqlının bir tərəfi B-dir, bir tərəfi A-dır. Bizdən onun perimetri soruşulur, düzdür? Məsələn, biz bu məsələnin şərti ilə ilk növbədə qarşılaşanda düzbucaqlı ilə bağlı riyaziyyatdan öyrəndiyimiz bilikləri xatırlayırıq. Düzbucaqlının perimetri düsturunu xatırlayırıq. Baxın, bunlar adlanır məsələnin qoyuluşu mərhələsi. Gəlin, indi ikinci mərhələyə nəzər yetirək. İkinci mərhələ məsələnin analizi və tədqiqi mərhələsi adlandırılır. Adından da onsuz bu mərhələnin mahiyyəti görünür. Biz ikinci mərhələdə artıq müxtəlif proqram vasitələrini analiz eləyirik, araşdırırıq, özümüz üçün bir riyazi model hazırlayırıq. Üçüncü mərhələ həll alqoritminin yaradılmasıdır. Artıq biz burada öz alqoritmimizi tərtib edirik. Məsələni hansı üsulla həll edəcəyimizi müəyyənləşdiririk. Əgər blok sxemlə məsələni həll edəcəyiksə, lazımi blokları qeyd edirik özümüz üçün və beləliklə alqoritmimizi tərtib edirik. Dördüncü mərhələ çox vacib bir mərhələdir. Burada biz 3 dənə anlayışla qarşılaşacağıq. Dördüncü mərhələdə diqqətli olmaq lazımdır. Alqoritm proqramlaşdırma dilində təsvir olunur. Biz bu alqoritmi proqramlaşdırma dilində təsvir etmək üçün ilk növbədə proqramlaşdırma dilini özümüz seçirik. Daha sonra həmin dildə bir proqram yaradırıq. Bu proqrama, yoldaşlar, ilkin proqram deyilir. Bunu diqqətlə yadda saxlayaq ki, proqramlaşdırma dilini seçdikdən sonra yaratdığımız proqram ilkin proqram adlandırılır. İlkin proqram maşın dilinə, yəni kompüterin başa düşəcəyi bir dilə çevrilir və bunu həyata keçirən proqrama isə translyator deyilir. Translyator. Bu proqramın adını da yadda saxlamaq vacibdir. İlkin proqramda müxtəlif səhvlər olur təbii ki. Çünki bu proqramı yazanda, proqramda müəyyən bir verilənləri daxil edən də insandır və səhvsiz bir insanda yoxdur. Ona görə də morfoloji səhvlər də ola bilər, sintaktik səhvlər də ola bilər. Həmin səhvlər aradan qaldırıldı. Artıq ilkin proqram işçi proqrama, yəni mütləq proqrama çevrildi. Bunu da yadda saxlayırıq. İşçi proqram, mütləq proqram ikisi də eyni anlayışdır. Gəlin, bunun üzərindən bir daha gedək. Proqramlaşdırma dilində tərtib elədiyimiz proqram adlanır ilkin proqram. İlkin proqramlar morfoloji və sintaktik səhvlərdən düzəldilirsə, həmin səhvlər aradan qaldırılırsa, artıq ilkin proqram işçi proqrama çevrilir. 5-ci mərhələyə keçək. 5-ci mərhələ sazlama və testləşdirmə mərhələsidir. Baxın, burada ilk növbədə icra olunan proses sazlama prosesidir. Sazlama prosesində proqramımızda olan məntiqi səhvlər aşkar olunur, həmin məntiqi səhvlər düzəldilir. Bu məntiqi səhvlər düzəldiləndən sonra biz artıq proqramı test edirik.
testləşdirmə prosesini icra edirik. Yəni bunu sınayırıq ki, görək, yaratdığımız alqoritm işə yarayırmı? Biz bu alqoritmi həqiqətən doğru şəkildə mi yaratmışıq? Bu testləşdirmə mərhələsindən sonra sonuncu mərhələ gəlir, nəticələr alınır və təhlil olunur. Buna qədər hər şey aydındırsa, keçək alqoritmin xassələrinə. Baxın, alqoritmin bütövlükdə 4 dənə xassəsi var. Determinlik xassəsi, kütləvilik xassəsi, diskretlik və nəticəvilik xassəsi. Gəlin bu xassələr haqqında daha ətraflı şəkildə danışaq. İlk növbədə determinlik xassəsi ilə başlayaq. Determinlik termininin özü ingilis dilində determine sözündən yaranmışdır. Determine sözünün özü də müəyyən etmək, aydınlaşdırmaq deməkdir. Ona görə də determinlik xassəsində hətta bəzən müəyyənlik xassəsi də deyilir. Determinlik o deməkdir ki, alqoritm qəti və birmənalı addımlardan təşkil olunmalıdır. Alqoritmin hər bir addımı insanlar üçün aydın olmalıdır, müəyyən olmalıdır. Baxın, burada diqqətli olaq. Ən sonunda bu üçüncü cümlədə diqqətli olaq. Çünki test tapşırıqlarında tez-tez düşür və buna diskretliklə qarışdırmaq olmaz. Qəti və birmənalı sözün gördüksə, bu artıq determinlik xassəsinə aiddir. Kütləvilik xassəsinə baxaq. Kütləvilik xassəsinin 2 dənə əsas tələbi var. Birinci tələbi bundan ibarətdir ki, alqoritmi biz elə təsvir etməliyik ki, hər kəs böyük bir kütlə belə ondan istifadə edə bilsin. Yəni, alqoritm tək bir insan üçün deyil, böyük bir kütlə üçün hazırlanmalıdır. Elə təşkil olunmalıdır ki, hamı onu anlaya bilsin, hamı ondan istifadə edə bilsin. Digər tələbi isə bundan ibarətdir ki, müəyyən bir alqoritm həmin tipdən olan müxtəlif məsələlərin həlli üçün əlçatan olmalıdır. Yəni, müəyyən bir məsələnin həlli üçün qurulmuş alqoritm təkcə bir məsələ ilə məhdudlaşmamalıdır. Bir neçə məsələnin həlli üçün bizim işimizə yaramalıdır. Bu da adlanır alqoritmin kütləvilik xassəsi. Üçüncü xassəyə nəzər yetirək. Nəticəvilik. Biz bununla bağlı dərsin əvvəlində də danışmışdıq ki, alqoritm müəyyən bir nəticəyə malik olmalıdır. Sonsuz addımlar ardıcıllığını alqoritm deyə bilmərik. Alqoritmin sonu olmalıdır. Diskretlik xassəsini çox vaxt qarışdırırlar, amma diskretlik xassəsi də çox asan xassələrdən biridir. Alqoritm ayrı-ayrı addımlardan təşkil olunmalıdır. Hər bir mərhələ yalnız əvvəlki mərhələ bitdikdən sonra başlamalıdır. Yəni, bir mərhələ bitməmiş, ikinci mərhələyə biz keçid eləyə bilmərik. Əgər keçid eləsək, bu zaman diskretlik xassəsini pozmuş olacağıq. Alqoritmin cəmi 4 dənə xassəsi var idi. Həmin xassələrlə də tanış olduğumuza görə gəlin indi alqoritmin təsvir üsullarından danışaq. Alqoritmin 4 dənə təsvir üsulu var. Və bu təsvir üsullarının da müxtəlif adları var. Həmin adları da qeyd edəcəyik və bununla bağlı danışacağıq. Gəlin alqoritmin ilkin təsvir üsulu olan sözlə, yəni təbii dillə olan təsvir üsuluna keçid eləyək. Sözlə təsvir, bunun digər adı nəqli təsvir üsulu və yaxud da ki, təbii dillə olan təsvir də adlandırıla bilər. Baxın, alqoritmin ən sadə təsvir üsuludur. Çünki hər birimiz insanıq, düzdür. Fikirlərimizi ən sadə şəkildə sözlərimizlə ifadə edirik. Ona görə də ən sadə üsul elə sözlə olan təsvir üsulu adlandırılır. Amma bir şey var ki, sözlə təsvir üsulu kütləvilik xassəsini ödəmir. Çünki biz Azərbaycan dilində danışırıq, amma dünyanın o biri ucunda olan insanlar Azərbaycan dilini bilmir. Və yaxud da müxtəlif ölkələrdə yaşayanlar ingilis dilini bilir və yaxud da ərəb dilini bilir, amma hamı bu dili bilmir. Ona görə də sözlə təsvir üsulu kütləvilik xassəsini ödəməmiş olur. İkinci üsul proqramla olan üsuldur və yaxud da biz buna alqoritmik dillə olan üsul da deyə bilərik. Yəni, hər ikisini də bilməliyik, çünki testlərdə ola bilər həm proqramla düşsün, həm də alqoritmik dil yazılsın. Çaşıb qalmayaq. Proqram alqoritmin ən yığcam təsvir üsuludur. Baxın, sözlə təsvirin icrası insan tərəfindən icra olunurdu. Amma proqram kompüterdədir. Ona görə də proqramla olan təsviri kompüterin özü icra edir. Əslində, proqramla alqoritmik dillə olan təsvir üsulu çox əlverişlidir kompüter üçün. Amma bir yerdə yenə də bunun mənfisi var. Mürəkkəb məsələlərin həll olunmasında o qədər də əlverişli deyil. Üçüncü üsul psevdokoddur. Psevdokod çox nadir hallarda istifadə olunsa da bunu da bilməyimiz vacibdir. Psevdokodun mənası yalançı kod deməkdir. Təbii dillərlə formal dillər arasında yerləşən bir üsuldur. Vahid şəkildə yazılış üçün nəzərdə tutulan işarələrdən, qaydalardan təşkil olunur. Bu üç üsulla yanaşı dördüncü üsul da var. Blok sxemlə üsul və yaxud da bunun digər adı qrafik üsul da adlandırıla bilər. Ən çox istifadə olunan, ən sadə, ən əyani, ən yığcam təsvir üsulu elə blok sxem üsuludur. Blok sxemdə adından da göründüyü kimi biz müxtəlif bloklardan istifadə edirik. Məsələn, bu səbəblə əlaqədar olaraq blokların hər birinin mahiyyətini, onların nə işə yaradığını bilməliyik. Çünki test tapşırıqlarında suallar düşəndə bloklar formasında düşür. Ona görə də gəlin blokların hər biri ilə tanış olaq. Məsələn, baxın, bu ovala bənzər işarə əslində tam ovalda deyil,
tam yumru deyil bu işarə. Bu işarə başlanğıcı və sonu bildirir. Hər bir alqoritmin başlanğıcında, sonunda biz bu işarə ilə qarşılaşacağıq. İkinci bloka gəlin baxaq. Düzbucaqlıdır. Düzbucaqlı proses və hesab blokudur. Əgər hər hansı bir riyazi əməliyyatı icra eləyəcəksə, toplayıb, vurub, çıxacağıq, böləcəksə və s. digər hesabi əməliyyatları icra eləyəcəksə, həmin verilənlər baxıb bu düzbucaqlının içərisində öz əksini tapacaq. Daha sonra davam edək paraleloqramla. Paraleloqram daxil etmə, xaric etmə əməliyyatını icra eləməkdədir. Məsələn, tutalım ki, müəyyən bir məsələdə A, B, C verilənləri daxil edilir. Başlanğıc və son blokundan sonra paraleloqram var. Paraleloqramın içərisində də həmin verilənlərin adları öz əksini tapır. Bir də bunu da qeyd edeyim ki, bəzi testlərdə, hamısında yox, bəzi testlərdə bu paraleloqram çap əməliyyatını da icra eləyir. Amma bunu da yadda saxlayaq ki, əsas funksiyası daxil etmə və xaric etmə funksiyasıdır. Digəri romb işarəsidir. Rombun bir neçə adı var və bunları bilmək çox vacibdir. Şərt adlana bilər, seçmə adlana bilər, məntiqi blok adlandırıla bilər. Əgər biz indi birazdan danışacağıq bunun haqqında daha ətraflı, budaqlanan alqoritmlərlə məşğulluqsa, bu zaman şərt blokunu görəcəyik. Bloklardan biri də çap blokudur. Görürsünüz ki, düzbucaqlıdır, amma altı biraz əyri formadadır. Alt alqoritm və ya alt proqram bloku adlandırılır. Məsələlərdə, tapşırıqlarda o qədər də çox istifadə olunmur. Amma mahiyyətini bilmək vacibdir. Digəri isə dövr və modifikasiya blokudur. Bugün biz ancaq xətti və budaqlanan alqoritmləri keçəcəyik. Ona görə də bu blokun üzərində çox da dayanmıram. Alqoritmin struktur baxımından, yoldaşlar, 3 dənə növü var. Xətti alqoritm, budaqlanan alqoritm və dövrü alqoritm. Hətta biz bunu daha yaxşı şəkildə başa düşək deyə, mən bura 3 dənə şəkil daxil eləmişəm. Baxın, birinci şəklə gəlin nəzər yetirək. Görürsünüz ki, burada bir qız qaçır və finiş xəttinə çatmaq üzrədir. Və onun irəlilədiyi yol dümdüz bir yoldur. Hər hansı bir yol ayrıcı yoxdur. Xətti alqoritmdə elədir. Xətti alqoritmdə bütün addımlar düz bir xətt üzrə inkişaf edir. Budaqlananda o deməkdir ki, 2 dənə budaq, 2 dənə qol, yəni yol ayrıcı əmələ gəlir. Baxın, burada oğlan yolundan qaçır, düzdür. Yolun 2 dənə tərəfi var. Sol tərəf və sağ tərəf. Yəni, oğlan gəlib bura çatanda seçim qarşısında qalacaq və o seçimlərdən birini seçib həmin seçim üzrə davam eləyəcək. Budaqlanan alqoritmin mahiyyəti bundan ibarətdir. Dövrə alqoritmində sadəcə kiçik bir cümlə ilə deyim ki, baxın, burada görürsünüz ki, oğlan və qız qaçır. Yolları isə dairəvi formadadır. Onlar bu dairəvi yolda dəfələrlə dövr eləyəcəklər. Məsələn, bu səbəblə əlaqədar olaraq bu alqoritmdə adlanır dövrə alqoritm. Davam edək, xətti və budaqlanan alqoritmləri daha ətraflı şəkildə öyrənək. Gəlin, ilk növbədə xətti alqoritmə baxaq. Əvvəldə dedim ki, xətti alqoritmdə bütün addımlar ancaq bir düz xətt üzrə ardıcıl şəkildə icra olunur. Xətti alqoritmik struktur 2 və daha çox ardıcıl şəkildə yerinə yetirən əməliyyatlardan ibarətdir. Məsələn, baxın, burada sağ hissədə mən sizə bir xətti alqoritmdən nümunə təqdim eləmişəm. Görürük ki, baxın, burada hamısı bir düz xətt üzrə inkişaf edir. Budaqlanma varmı? Sağa sola dönmə varmı? Seçim qarşısında qalmaq varmı? Xeyr, heç birisi yoxdur. Baxın, burada seçmə bloku yoxdur. Gəlin bir də əvvələ qayıdım. Seçmə bloku rombuydu. Amma gəlin xətti alqoritmə baxaq. Xətti alqoritmdə həmin romb işarəsi varmı? Yoxdur. Alqoritm yalnız bir düz xətt üzrə inkişaf edir. Xətti alqoritm sxematik olaraq elə düz xəttlərlə də göstərilir. Gəlin buna aid bir neçə nümunələr icra eləyək ki, daha da yaxşı şəkildə yadımızda qalsın. Əslində çox rahatdır. Gözümüzü qorxutmağa ehtiyac yoxdur. Baxın, alqoritmə əsasən D-nin qiymətini tapmaq bizdən tələb olunur. Gəlin baxaq. A-nın ilkin qiyməti 2-dir. Düzdür? Davam edirik. B bərabərdir A üstəgəl 3. Gəlin A-nın yerinə 2-ni qoyaq. 2 üstəgəl 3 neçə olur? Cavab olur 5. Yəni B-mizin qiyməti neçədir? B-nin qiyməti 5-ə bərabərdir. C bərabərdir A üstəgəlinsin B. A-nın qiyməti neçədir? 2. B-nin qiyməti neçədir? 5. Onda C-nin də qiyməti 2 üstəgəl 5, yəni 7-yə bərabərdir. D-nin qiymətinə baxaq. C üstəgəl A çıxılsın B. 7 üstəgəl 2 çıx 5. 7 üstəgəl 2 çıx 5-in də qiyməti olacaq 4. D-nin qiyməti neçəyə bərabərdir? 4-ə bərabərdir. Baxın, burada xətti alqoritm bloklarla təqdim olunmuşdur. Amma ola bilər ki, xətti alqoritm sözlərlə təsvir olunmuş olsun. Məsələn, gəlin indi ikinci alqoritmə baxaq, ikinci nümunəyə baxaq. Alqoritm yerinə yetirildikdən sonra alınan y dəyişəninin qiymətini hesablamaq tələb olunur. X-in qiyməti neçədir? 14. Y-in qiyməti neçədir? 71. Baxın, burada deyilir ki, C bərabərdir X. X neçə idi? 14. Onda deməli C də 14-ə bərabərdir. C-nin yanına yazdıq 14. Davam edək. X bərabərdir Y çıx 2. Baxın, X-ə yeni bir qiymət mənimsədildisə, artıq əvvəlki qiymətin üstündən
xətt çəkirik. X bərabərdir y çıx 2. 71-dən 2 çıxaq, bu da olacaq 69 eləmi? Gəlin yazaq 69. Aha. Y bərabərdir C vurulsun x çıx 61. C-nin qiymətini tapmışıq 14. 14 vurulsun x çıxılsın 61. X-in qiyməti neçədir? 69. 69-un 61 çıxanda olur 8. 14-ü də 8-ə vuranda cavab olacaq 112. Hər şey aydındırsa, keçirəm digər slayda. Baxaq. Bunu mütləq şəkildə yadımızda saxlayaq ki, sahənin, perimetrin tapılması, toplama, vurma, çıxma, bölmə əməliyyatları, tək dərəcədən kök, kvadrat funksiya, bunlar hamısı xətti alqoritm adlanır. Çünki bütün əməliyyatlar vahid bir düz xəttlə inkişaf elətdiriləcək. Bu zaman burada bizə qaranlıq qala biləcək məqam varsa, o da tək dərəcədən kökdür. Gəlin bunu da izah eləyək. Əslində burada da müəyyən bir məhdudiyyətlər var. Tək dərəcədən kökü nəyə görə biz xətti alqoritm adlandırırıq? Baxın, 3-cü dərəcədən kök altında müəyyən bir ifadə yazıram. Məsələn, yazıram burada 8, düzdür? Hər hansı bir məhdudiyyət yoxdur ki, hər hansı bir qayda pozuntusu yoxdur ki, yox. Ona görə də tək dərəcədən kökü biz rahatlıqla xətti alqoritmdir deyə bilirik. Amma bu o demək deyil ki, bütün tək dərəcədən köklərin hamısı xətti alqoritm olacaq. Əgər məhdudiyyət yoxdursa, xətti alqoritmdir. Əgər məhdudiyyət varsa, xətti alqoritm adlanmır. Məsələn, burada əgər mən kök altında mənfi yazsam, yenə də hər hansı bir məhdudiyyət yoxdur. Tək dərəcədən kökün altı mənfi ifadə ola bilər. Amma gəlin burada yazdığım ifadəyə nəzər yetirək. 3-cü dərəcədən kök altında 1 bölünsün x çıx 1. Burada bu ifadədə müəyyən bir məhdudiyyət varmı? Var. X çıx 1, yəni məxrəc heç vaxt 0 ola bilməz. Amma mən x-in yerinə gətirib 1 qoysam, ifadəm olacaq 0. Məxrəcəm olacaq 0. Yəni müəyyən bir şərt var, müəyyən bir limit var, məhdudiyyət var. Ona görə də bu xətti alqoritm adlandırıla bilməz. Bunlar xətti alqoritm deyil. Budaqlanan alqoritmə gəlin baxaq. Budaqlanan alqoritmdə müəyyən bir şərt var və şərtdən asılı olaraq əməliyyatımız iki istiqamətdə davam edə bilər. Məsələn, mənə hər hansı bir şərt verir. Əgər şərt doğrudursa, hə qolu ilə davam edirəm. Əgər şərtim səhvdirsə, yox qolu ilə davam edirəm. Yəni burada bu alqoritmlərdə şərtdən asılı olaraq məsələnin həlli 2 dənə budağa ayrılır. Hə budağı, yox budağı. İkisindən biri üzrə davam elətdirilir. Bir də bunu da yadda saxlayaq ki, bir budaqlı budaqlanan alqoritm yoxdur. Hər bir budaqlanan alqoritmin 2 dənə budağı var. Hə və yox budağı. Proses isə bu ikisindən biri üzrə davam elətdirilir. Bir də bunu yadda saxlayaq. Ola bilər ki, bir məsələdə bir dənə şərt bloku olsun. Məsələn, baxın, yuxarıda işarə olunan şəkildə, yəni mavi şəkildə bir dənə şərt bloku var. Demək ki, bu sadə budaqlanan alqoritmdir. Amma aşağıdakı şəkildə 2 dənə şərt bloku var. 2 dənə şərt bloku varsa, 2-dən artıq bir budaq varsa, o zaman bu adlanır mürəkkəb budaqlanan alqoritm. Budaqlanan alqoritmdə yenə də burada bəzi nümunələr var. Ədədlərin müqayisəsi verilmişdirsə, cüt dərəcədən kökdürsə, kəsr əgər məhdudiyyəti varsa, bu da budaqlanan alqoritmdir. Kvadrat tənlik nəyə görə budaqlanan alqoritm adlanır? Çünki istənilən tənliyin ən az 2 dənə həlli olur. Ona görə də bu da budaqlanan alqoritmin içərisinə daxildir. Gəlin budaqlanan alqoritmlə də bağlı bəzi məsələləri həll edək ki, bu da bizə aydın olsun. Alqoritmin icrasından sonra x-in qiyməti neçə olacaq? Gəlin tapaq. A-nın ilkin qiyməti 8-dir, B-nin ilkin qiyməti 6-ya bərabərdir. Bizə şərtdə soruşulur ki, A B-dən böyükdürmü? 8 6-dan böyükdür? Hə, böyükdür. Onda mən hə qolu ilə davam edirəm. Gəlirəm düşürəm aşağı. Baxın, məndə şərtdə nə soruşulur? X bərabərdir B üstəgəl 3. Gəlin baxaq. X-in qiyməti B üstəgəl 3 olacaq. B-nin qiyməti 6-dır. 6-nın da üstünə 3 gələndə olur qiymət 9. Yəni x-in qiyməti hələ ki 9-dur. Amma bitməyib. Aşağıda da başqa bir misal var. X-in qiyməti bərabərdir B üstəgəl A. B-nin qiyməti 6, A-nın qiyməti isə 8-dir. Yəni x-in qiyməti olacaq 14. X-in hansı qiyməti çapa gedəcək? İkinci qiyməti çapa gedəcək. Yəni x-in qiyməti olacaq 14. İndi ikinci misala baxaq. Alqoritm fraqmentinin icrasından sonra C dəyişəni hansı qiyməti alır? Gəlin bir-bir baxaq. A-nın qiyməti 30-dur, B-nin qiyməti 6-dır. A bərabərdir. A böl B vurulsun 5. Gəlin B vurulsun 5-i tapaq. Çünki bilirik ki, riyazi məsələlərdə əgər həm bölmə, həm vurma varsa, ilk növbədə vurma əməliyyatı icra olunacaq. B-ni, yəni 6-nı 5-ə vuraq. Olur 30. 30 bölünsün 30, cavabı olacaq 1. Yəni A-nın qiyməti oldu 1. 1 kiçikdir B. B-nin də qiyməti 6-dır. 1 6-dan kiçikdirmi? Bəli, kiçikdir. Onda hər qolu üzrə davam edirəm.
Hər qolu üzrə davam elədim və məndən soruşur ki, C bərabərdir A üstəgəlsin 4 vurulsun B. A-nın qiyməti neçədir? 1. B-nin qiyməti neçədir? 6. 4 vur 6 eləyir 24. 24 üstəgəlinsin 1, cavab olacaq 25. Yəni C-nin qiyməti neçə olacaq? C-nin qiyməti olacaq 25. Budaqlanan strukturlu alqoritmlərin özləri də iki tipə ayrılır. Tam formalı budaqlanma, natamam formalı budaqlanma. Gəlin bu şəkillərə baxaq. Şəkillərin üzərində fərqi daha aydın şəkildə görəcəyik. Əgər baxın, şərt blokunun yox qoluna gedirəm, müəyyən bir əməliyyat icra eləyirəm. Hə qoluna gedirəm, yenə müəyyən bir əməliyyat icra eləyirəm. Əgər hər iki budaqda əməliyyat icra eləyəcəmsə, adlanır tam formalı budaqlanma. Ancaq bir qol üzrə əməliyyat icra eləyəcəmsə, olur natamam budaqlanma. İndi gəlin ikinci şəklə baxaq. Yox qoluna gedirəm, hər hansı bir əməliyyat yoxdur, çıxışa gedirəm. Amma hə qoluna gedəndə əməliyyat icra eləyirəm. Yəni budaqların birində əməliyyat var, digərində əməliyyat yoxdur. Bu adlanır natamam budaqlanma. Şərt blokunun yoxlanması ilə bağlı gəlin danışaq. Əgər bizə müəyyən bir sual təqdim olunubsa, şərt bloku neçə dəfə yoxlanar soruşulursa, ədəd oxundan istifadə edəcəyik. Yəni əzbərləməyə ehtiyac yoxdur. Bunun məntiqini başa düşsək daha rahat olar. Əgər şərt aralığı mənfi sonsuzluqdan müsbət sonsuzluğa olacaqsa, cavab n-1-dir. Əgər mənfi sonsuzluq müsbət sonsuzluq arasında deyilsə, cavab n-dir. Bu nə deməkdir? Məsələn, tutaq ki, bizə belə bir məsələ verilib. Yadda saxlayaq ki, bu tip məsələlərdə, yəni əgər şərt blokun neçə dəfə istifadə olunacaq soruşulursa, bu birinci hissəyə baxmağa ehtiyac yoxdur. Bizə əsas lazım olan hissələr bu şərtlərdir. Baxın, burada bizə 3 dənə şərt təqdim olunub. Düzdür? X böyükdür 0, X bərabərdir 0, X kiçikdir 0. Gəlin bir ədəd oxu çəkək. Bizə verilmiş şərtlərin hər birinin ədəd oxunun üzərində qeyd eləyək. X böyükdür 0. Gəlin onda 0-ı qeyd eləyək. Baxın, burada bir dənə qeyd eləyirəm aşağıdan 0-ı. X 0-dan böyükdür. Onda deməli, müsbət sonsuzluğa doğru bura daxildir. Davam edək. X bərabərdir 0 deyir. Yəni 0-ın özü bunun içərisində daxildir. Onda 0-ı qaralaya bilərəm. Və bir də deyir ki, X kiçikdir 0. Demək ki, mənfi sonsuzluğa doğru da bu ədəd oxunu mütləq şəkildə qeyd eləməliyəm. Baxın, bu ədəd oxunun həll aralığı mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədərdirmi? Bəli. O zaman n-1 tətbiq olunacaq. n-1 dəfə şərt bloku yoxlanacaq. Bəs yaxşı, sual verə bilərsiniz ki, n nə deməkdir? Baxın, n bu şərtlərin sayıdır. Burada neçə dənə n var? 1, 2, 3. 3 dənə n var. Düzdür? 3 dənə şərtim var. Onda şərt bloku neçə dəfə yoxlanacaq? n-1. Yəni 3 çıxılsın, 1 dəfə yoxlanacaq. Cəmi 2 dəfə yoxlanacaq. Gəlin indi digər misala baxaq. Burada da dediyim kimi, birinci hissəyə baxmağa ehtiyac yoxdur. Bizə əsas lazım olan isə, baxın, bu şərtlərdir. Yəni n-lərdir. Gəlin baxaq. Bir ədəd oxu yenə çəkirəm. Və mənə şərtdən nə verilibsə hamısını yazıram. Mənə deyir ki, x 1-dən böyükdür. Amma 1 daxildir. Yox. Onda içi boş olan bir dairə çəkməyə çalışacağam. Üstünə də yazıram 1. X 1-dən böyükdür. Aha, müsbət sonsuzluğa gedir. X 0-a bərabərdir. Onda gəlin bir 0 qeyd eləyək. Hətta içərisində qaraldaq. 0 daxildir. 0-dan kiçikdir. Deməli, mənfi sonsuzluğa da gedir. Amma diqqətli olaq. Bu alqoritmin, bu ədəd oxunun həlli cavabı mənfi sonsuzluqdan müsbət sonsuzluğadır? Xeyr. Mənfi sonsuzluqdan 0-a, 1-dən müsbət sonsuzluğa, hətta 1-in özü belə daxil deyil. Ortada qırılma var. Əgər ədəd oxunda qırılma varsa, bu zaman şərt bloku neçə dəfə yoxlanır? N dəfə yoxlanır. Burada n-im neçə dənədir? 1 dənə, 2 dənə və 3 dənə. Onda deməli, şərt bloku neçə dəfə yoxlanacaq? 3 dəfə yoxlanacaq. Bugünlük dərsimiz bu qədər idi.